Salam hörmətli tamaşaçılar. Hər bir insanın həyatında və onun taleyində əsas rol oynayır onun doğulduğu mühit, ailə. Ailədə olan insanların münasibətləri, xüsusən o ailədəki insanlar göz açırlar. Onlar ilk növbədə sənətlə, sənətkarla rastlaşır öz ailəsində. Bu onların sonraki həyatına sanki bir işıq saçır. Studiyamızın qonağı Bakı Peşə Mərkəzinin geyim üzrə dizayner müəlliməsi Zülfiyə xanım bizim qonağımızdır. Zülfiyə xanım, xoş gəlibsiz. İstəyərdim ki, bax, elə əvvəldən başlayaq. Doğulduğu mühit, ailə və bu peşənizə olan marağın yaranması. Bizim sənətimiz əslində çox qədim sənətlərə aiddir. İncə Bəli. sənətin bir dalıdır. Və əsas da mənim sənətimin ilk növbədə özümü deyim. Mənim balacalıqdan üstündə oynadığım, böyüdüyüm, yəni divardan asılan milli xalçalarımız. Görüşürüz. Yəni nənəmin öz əli ilə toxuduğu xalçalar. Hər bir detalına, hər bir düyününə, hər bir ilməsinə, hər rənglərə belə koloristika buyumuna körpəlikdən o qoyub, belə deyək də, Xalçalar. piləni, həmin o pillələrdə yavaş-yavaş gələcəkdə böyüyən pillələrin təməli, təməl daşı həmin o xalçanın ilmələri. Qərbi Azərbaycanda doğulub valideynlərin onları necə xatırlayırlar? Sənə necə təliqlərdə? Axı sən görmədin. Tam Gəncəlidim, tam Qərbi Azərbaycanlı, Göyçə mahallıdır. Atam oldu, çox-çox olurdu. Özünün sözünü indi hələ də xatırladım. Göz yaşı. Gözündən mən halamı o niyə ağlayır? Göz yaşı içində xatırlayır. O dərəcədə sevirdi öz eldən babasını. Və hər il məndə olan məlumata görə uşaq da olsam, o özü öz məzun Məzuniyyətini. Hə, salırdı Cernuk. Məndə olan məlumata görə, atamın verdiyi məlumata görə, babam bəy olduğuna görə ermənilər tərəfindən ilk növbədə Qızıl Ordu gələndə sürgün olmalar siyahısına birinci yeri var. Həsən bəy. Sən Bakıda doğulubsan. Bəli. Burada boya başa çatmış Bəli. artıq bu gənc mütəxəssislə qarşımızdasan. Və istərdim bir təhsil illərindən, bu peşəyə marağının rəsmiləşməsi üçün deyək də, çabalından danışasan bizim üçün. Bəli. Necə oldu? Mən ilk əl işlərimi 7 yaşımdan tikirdim. Ən çox motivasiya verən mənim Münəvvər olub. Dəmirəl rəhmət eləsin. Hər dəfə mənim qaça-qaça gəlirdim, Gəncədən bizə Bakıya qonaq gələndə onun özü töşəsi var. Boğçası var idi, şirniyyatımız, hər bir şeyimiz öz yeri, hər bir şeyin öz bir payı başqa olur. Təbii. Və qaça-qaça gətirirdim, əl işimi göstərirdim, baxırdı əl işlərimi sənin balaca əllərin. Bax, bu bir dənə motivasiya sözü. Bəli. Siz inanırsınız, mən balaca bir şey, əlimdə də əl işi mənə o bilməyib. Hər bir həyat idi, enerji idi. Təbii. Yəni həqiqətən idi, nənəmi doya-doya qucaqlaya bilməsəm də, mənim dedim məni qucaqlayıb, oxşaması, özü də atam son 5 il olub, yəni dedim böyükdür. Atamı başqa cürə sevirdilər. Atama olan məhəbbət bizdə 5 qat idi. Yəni o dərəcə sevir. Həmin o motivasiya, yəni kişilər o vaxt bilirdiniz, səhər 7 axşam gəlirdi. Ana evdə uşağın 4 uşağı yükünü daşıyır. O özü də sənətkar idi, toxuyurdu. Mağazana heç nə almadı. O vaxtın xanımlar necə oldu? Bu qurama olsun, saxlarla Xüsusi tikişlərlə, tikişlər. olsun, xüsusi tikişlərlə, süfrə kənarlarıdır. O mənə göstərdi. Mən hələ də bu gözümün qabağından o əl işləri mənə də hədiyyə vermişdi. Düzdür, mən məktəbdə onu saxladım, bilmədim. Neysə. Çox təəssüf ki, o saxlaya bilmədim, qoruya bilmədim. Amma hələ də onun əl işləri həqiqətən mənə heyran edir. O altı uşaq yiyəsi olasan, hər bir şey iş dövlət işində də işləyir. Yəni o işləri görmək vaxt. Çox maraqlıdır da. Demək, o mühitdən çıxan Zülfiyə xanım öz ilkin təhsilini orta məktəbi qurtarandan sonra hansı məktəbdə davam etdirdi? Orta məktəb qurtarandan sonra yəni ki, mən 7-8-ci sinifdə toxuma toxuculuğa getdim və oranı əla qiymətlə qurtardım. Sonra 9 onda isə biçmə tikmə, Sabir adına biçmə tikmə klub idi. Xəzər yolun üstündə. Hələ də orada bu bina durur. Bu yaxınlarda orada müsafirdə oldum. 89-cu diplom almışam, qırmızı diplom. Getdim, görüşdüm onlarla. Dedim, bax, mən buranın tələbəsiyəm, yetimləsiyəm. İndi hal-hazırda peşə məktəbində geyim dizayn fakültəsində çalışıram. Yəni, dediyim kimi, müəllimə imtahanda mənim əl işlərimə baxdılar. Sual vermək istəyirdim, müəlliməm hətta dedi, sual ver. Hətta. Bu mənim elə Çünki bir qədər suala ehtiyac yoxdur. Hər bir şey nə versə hamısını cavab verir. Çox sevirəm bu sənəti. Çox sevirəm. Həm tikməyi sevirəm, əsasən ziyafət paltarları. Çünki ziyafət paltarlarını tikəndə sözsüz el şənliklərinə geyinirlər. Kiminsə, yəni necə deyim, muradı hasil olur, oğlu evdən, qızı evdən, nişandır və yaxud da ki, xınayatdır, fərqi yox. Onların o sevinci, geyimi geyinəndən sonra orada qohum əqrabanın deməsi, hardan almısınız? Çox. Hətta o mənim üçün daha çox motivasiya verir və ən çoxu da mən sənətimi sevdiyim, sevməklə yanaşı sevə-sevə öyrətmək təbii. Elə bu hissəyə keçib, mən də sualı oradan qoymaq istəyirəm. Artıq gözümüzün qarşısında tamaşaçılar görür ki, bir ailədə dünyaya gələn, o mühitdə böyüyən, o sevgi ilə böyüyən və onu öz içərisində zaman-zaman inkişaf elətdirən Zülfiyə xanım və belə bir xüsusiyyət də özünü biruzə verməyə başladı. Daha doğrusu o bir ehtiyac idi ki, bilirsiniz, xoşbəxt o sənətkardır ki, onun yetirmələri olsun, onu ötürə bilsin. Bax bu mənada indi bu sahəyə bir balaca nəzər salaq, Zülfiyə xanım bunu necə həyata keçirir? Buyurun zəhmət olmasa. Mən öz şəxsi biznesimi işlətmişəm, öz atelyem olub illərlə və müəyyən səbəbdən atelyemi, yəni belə deyək də, o işimi saxladım. Əsasən də sağlıq qorumu. Məndə allergiya olduğuna görə biraz dayanırmışım, amma doğru dayana bilmirəm bu üçün. Bu tələbatdır. Bəli, qida mənim ruhumun qidası, suyun əsas. Çox gözəl. Və mən qərara gəldim imtahan. İmtahan verib pedaqojunu bitirmişəm. Bu arada onu da deyim. Gözəl yüksək nəticə ilə bitirmişəm əməyin təlim fakültetini. Biz bitirən ilisi təkcə biçmə tikmə deyildi. Toxuculuq, dərnək rəhbərliyi işləyə bilərdim, rəsm, rəsm xətt, bacarıqlı əllər və ilə. Yəni sənətə aid olan bir çox sahələrdə işləyə bilərdim, dərnəklərdə konkret desəm. Və mən imtahan verdim, 60 balla 46-sını topladım. Heç özüm də gözləmirdim. Yəni o mən üçün çox ümidli idi. Öz bazamla. Yəni 37 ilin bazasıyla, indi artıq 38 ildə ildi. Hardasa 7 il pedaqoji stajı, 10 ildə əlavəsi var. Qeyri pedaqoji. Amma çox şad. Ətrafımda olan müəllim kolleqalarım, rəfiqələrim çoxdur. Dedilər, elə sənin yerin ora, peşə məktəbi. Ged öyrən. Bax, bu çox gözəl bir məqama gəldi. Əslində təhsil sistemimizdə uzun müddət peşə məktəblərinin çox böyük əhəmiyyəti var. Respublikamızda, xüsusən Bakı şəhərində bizim öz xüsusi göstərici olan peşə məktəbi olması mən şahidiyəm. Və hətta orta məktəblərdə də, xatirimdə də istəyir şəhərlərdə, istəyir kənd məktəblərində yuxarı sinif şagirdləri üçün xüsusi bir peşənin öyrədilməsi çox önəm daşıyardı. Və bugün apardığımız təhlillər, tədqiqatlar bir daha sübut edir ki, Respublikamızda və onun kənara tanınan onlarla, bəlkə yüzlərlə bizim elm adamlarımız, müxtəlif sahiblərimizin ilkin təhsilini məhz peşə məktəblərində alıblar. Orada onlar üçün həm orta təhsil verilirdi, həm də bir peşə öyrədilirdi. Belə gözəl bir elm misalı var, deyir ki, əldə sərmayədir sənət. Bu sənətin hər yerdə qiyməti var. Hətta sənətin xüsusi dili yox. Bu beynəlmiləl dilidir desək təəccüblənməliyik. Çünki bütün ornamentlər, bütün hazırlıq materiallar hər bir xalqın nümayəndəsi onu rahatcana qəbul edə bilir və böyük sevgi ilə qarşılayır. Bax, bu sevginin yerinə yetirdiyiniz, bu peşəni olan sevginizlə bugün xeyli nəticələriniz var. Xüsusən gənclər arasında. İstəyərdim ki, həm onlardan bir balaca tələbələri də təqdim eləyəsiniz, həm də biz onların hazırlığı əl işlərini tamaşaçılarımıza göstəririk. Siz danışan zəhmət olmasa. Bəli. Mənim tələbələrimin içində hal-hazırda, bax, məndə bir illik kurs olmağına baxmayaraq, bir illik kursu məndə. Bir aydır artıq başlayıb biznesin məşğulsunuz. Hətta inanıram. Çünki artıq biz... Deyirəm, başlayın. Siz şanslı məsələsiniz. Bizim dövrümüzdə çox çətinliklə hər şey. Bu işlər həll oluna bilər. Hal-hazırda internet üzərində o qədər pulsuz hətta dərslər. Bəli. Biz onsuz da bazanı veririk sizə, 10%-ni veririk. Çox gözəl bir əl işidir. Həqiqətən çox maraqlıdır. Aha. Buyurun, davam edin. Bir dəfə şükür edirəm. Sənin psixikin pedaqoq çıxdı. Bəli. Bəli. O da məni çox şad eləyir. İkisi düzdür, toxumağına başlayıb, amma yenə də bismillahını belə deyək də. Xeyir duasını məndən aldı. Özünə toxudu, mənə göstərdi. Birinci əl işi üçün çox yaxşı. Hı -hı. Dedim məndən 3 gündən sonra dedim müəllimdən sifariş oldu. Götürün, bilmirəm, götürün. Əlbəttə ki, götür. Belə başlayır da hər şey. Təbii, amma işte belə. Heç yeni il qabağı dedim məndən arsız 40 şəxs zakazım var mənim. Dedim hamısını da elə. Nə Heç bir gözəl. atqaz eləmir. Biri də qolbaqlar idi. Bax, həmin bu əl işimizdir. Bu arada tələbələrimin hamısına çox-çox təşəkkür edirəm. Zəhmət keçər. Hal-hazırda biz komanda işi göstəririk. Hı -hı. Yəni layihəmizi birgə hazırlayırıq sinif olaraq. Hı -hı. Yəni sözsüz ki, hamısı ola bilməz dahi. Təbii, təbii. Zəifləri də qoşulub işə. Məsəl üçün müəyyən sökmə işləri, kök işləri, amma maşın arxasında, maşın özü bilirsiniz də, Bəli. təhlükəsizlik qaydalarına riayət eləmək Mütləq. lazımdır. Tam belə deyək də, əli öyrəşmiş tələbəmi tuturam. Yəni yenə deyirəm, mən cavabdehlik daşıram deyim, o bax. Bax bu əl işi ilə başladı. Hı -hı. Bilirəm. Sonra bu əl işində də özünü göstərdi. Artıq həmin otağını mən də yenə deyirəm, hamısı uşaq deyil, ailələr də. Hı, nə gözəl. Çox zərif. Məndən soruşmadı, gedib evdə özü. Hı? Çox gözəl ideya. Çox. Bu varaklıdır. Varaklıdır. Alternatif. Kənar İşləməsi. dekorudur. İşləməsi dekorudur. Və ondan sonra qolbaqları başladı. Artıq sifarişim var. Bir, 3 gündür sifariş var. Benim başda da 40 qapı dayaq məsələsinin Buyurun. idi. Hə, burada bunlardır. Bunları Həmən geyimlər göstərəcəm, dedi. siz davam edin. İnşallah geyimləri, inşallah gələcəksiniz. Bilirəm, danışmışam Türkan xanımla. Sizi də dəvət edirəm, gözləyirəm. İnşallah. Bu arada Səbinə xanıma, bizim rəhbərimizə, Nərminə müəllimə, baş ustamıza çox-çox onlar da yəni dəstək olurlar. Çox sağ olsunlar. Biraz kaprizli xasiyyətim olmalı. Baxmayaraq, yəni belə Edis mənim. Müəyyən ideyalar gəlir, onlardan məsləhət alıram. Mənim Edis, mənim Edis işimizdə olsun. Yəni Edis bir şey. Qısaca həmin xanımın dekoru da o verir. Bax, görürsən, hə, əlcikləri var. Şüsü bugün nə qədər maraqlıdır. Hər bir insan tərəfi. Xırdadan başladı ki, böyükdə Ha. biraz xoflana bilər. Tələbə artıq. Təbii ki, inşallah. Mən də bilmərəm. Xırdadan başladı, böyüyə doğru. Pillə-pillə. Bəli. 40 qapı məsələsi nədir? Mən onlara başa saldım ki, bizim sənətimiz çox şaxalıdır. Bəli. Orada təkcə tikiş deyəndə düz tikişdən söhbət getmir. Orada tikiş dekorasiyası vardı. Tekstil, ev geyimləri, uşaq geyimləri, bələklər var. Sırf çağalar üçün. Hə. 12 aya qədər. O ayrı-ayrı qollar. Bəli. Sonra alt paltarı, insanlıqda geyimlər Təbii ki. və uşaq alt paltarı olsun, böyüklər üçün alt paltarı, pijankalar olsun və ilahi. Üst geyimləri, ziyafət geyimləri ayrıcadır, paltolar ayrıcadır, plaşlar, frençlər, pencəklər və s. Yəni mən onlara deyirəm 40 qapı nağıllarda elə bir o mesaj. Hansı qapıdasa sənin qismətin var. Mütləq. Mən sizə, indi bizim dövrümüz fərqlidir, biz fərqli böyümüşük. Bəli. Sizin dövrünüz tam fərqlidir və çox şanslısınız. O şansınızdan istifadə edin. Hər bir qapını açın. Sizə bəbə bələyi gəldi, edin. Sabahçı gün ziyafəti gəldi, edin. Siz bilmirsiniz axı hansı sahədə sizə Daha o Allah yüksək. o izni verəcək, daha yüksək nəticələr. Bəli, bəli. Hamısına, hər birinə başvurdu. Birində sizi almalı. İndi bax, mən geyimli dizaynerim. Əslində toxuculuq bizim bir qolumuz da olsa, geyimə aidiyyatı olsa da yenə də mən uşağa deyə bilərdim ki, sən toxumaq hara, bir paltara üzrə suallardır. Mən onun sualını da cavablandırdım. Hətta ona motivasiyasını da verdim. İndi onu da alınır. Niyə ki də alınmasın? Bəli. Çünki bizim dövlətimizin məqsədi odur ki, dövlət buradan bizim məktəbimizdən çıxan, peşədən çıxan hər bir tələbə, hər bir sahəmizə, fakültetimizə aiddir, əli çörəyə çəksin. Bəli, bu gün zamanın tələbidir ki, hər bir insanımız öz bacarıqlarını özü nümayiş etdirə bilsin, təqdim edə bilsin və onun üçün şəraitin yaratması təbii ki, müəllimin, ustanın və başqalarının bir elə bil ki, bir boyun yüküdür, borcudur və həyatda qoyub gedəcəyi və ən gözəl bəlkə də bir işdir ki, həmişə ustadına bərəkallah deyəcəklər. Bilirsiniz, son vaxtlar hamıda qəribə bir maraq oyanıb ki, ali təhsilə uşaq istəsə də, istəməsə də ali təhsil vacibdir. Amma ilkin təhsil, baza təhsilində mütləq və bir mənalı gərək bir çalışaq ki, bizi gəncləri həyatda bir peşəyə sənəti öyrədək. Çünki o sabahlarında yüksək bir mütəxəssis olsa belə, onun bir asudə vaxtında, özünün boş vaxtında, bir hobbisi kimi, bir yaradıcılıq fəaliyyəti kimi əldə etdiyi uğurlarla bütün cəmiyyətimiz bəhrələnəcək. Və ona görə mənə belə gəlir ki, siz də mənimlə razılaşarsınız ki, siz xoşbəxt bir xanımsınız. Nə mənada? Bilirsiniz, böyüdüyünüz ailə, orada olan ab-hava, orada olan maraq, amma təbii ki, sizin özünüzün də öz istəyi ki, deyək ki, ailədə bir neçə uşaq var. Amma hamı o gəbiyə, o xalça sənətinə maraq göstərmir və yaxud da ki, kişi o cür yanaşmayıb. Bəlkə adicə dərzi kimi fikirləşir, amma onun yaradıcı yanaşır və onu təqdim edir və özümün xüsusi olaraq bir sahibkar kimi fəaliyyətimi təqdim edir. Bugün nə qədər zamanda bu vacibdir. Biz bunları işimiz həddən artıq və özü ən yaxşı şey odur ki, bugün imkanlarımız da var. İnternet vasitəsilə öz məhsullarını nümayiş etdirə bilirsən. Yəni harasa gedib mən harda yer tapacağam, tapmayacağam. Bu bir rahatdır. Amma insanlar baxacaqlar. Ən yaxşını seçəcəklər. Bir məclisə gedəcək. Bu qalstuku taxan nə qədər xoşbəxt olacaq. Mənim düzəltdiyim qalstuk mənim dostumun mu, tanışımın mı, bəlkə qardaşımın mı yaxasındadır, ya bacımın mı? Bax, bunlar hər bir insana sevinç bəxş edən şey. Dediyim sözün bir əhəmiyyətinə bir də mən qayıtmaq istəyirəm. İnsanı həyatda xoşbəxt edən yeganə heç bir şey mübaliğəsiz onun seçdiyi peşə və sənət. Əgər insan öz peşəsini dəqiq seçirsə, bir də onun fanatı olursa və orada aldığı onun zövqün qiymətinə, biz ona qiymət deyərik də və ən xoşbəxtlik də bir də oradadır ki, o öz peşəsini nəinki sevir, həm də sevdirə bilir, həm də öyrədə bilir, ötürə bilir. Adətən deyirlər ki, sənətkar biraz istəmir ki, onun olduqlarını olduğu kimi öyrətsin. Amma bəli, hiss olmuş ki, bu istina olmuş. Əksinə, biz fəxrlə görürəm ki, bəli, bax bu mənim öyrətdiyim tələbəmizdir. Görürsən, o hətta məndən bir addım da qabağa gedirsə, nə xoş bizim halımıza. Deyir, o müəllim xoşbəxtdir ki, onun tələbəsi onu ötsün girsin. Və müəllim bundan fəxr duyur. Bəli, bəli, bu çox hörmətli tamaşaçılar. Bugünkü qonağımıza təşəkkür edirəm. Bugün siz bir gözəl, cavan, bir xanımla görüşdük sizi. Müəllimənin gözəl təhsili var, gözəl sənəti var və onun ən böyük gözəlliyi odur ki, o öz peşəsini, sənətini gənclərə öyrədir və xüsusi olaraq bundan zövq alır və sizə müraciəti var. Dəstəkləyin övladlarınızı. Mən ilk başdan valideyn qrupunda açdım. Məqsədim o idi ki, əl-ələ verək. Bu bir üçbucaq halıdır. Bəli. Başda tələbə, bir tərəfdə müəllim, öyrətmən, bir tərəfdə, digər tərəfdə də valideyn. Bəli. Dedim biz bir olaq ki, sizin övladlarınıza o enerjini ötürək, o dəstəyi ötürək. Mən əlimdən gələni birdirsə 5 qatını verirəm. Siz evdən 5 dəqiqə xahiş, özəl yazmışım, xahiş edirəm sizə. 5-cə dəqiqə övladınıza baxsayın. Bala, bu gün nə keçdiniz? Zülfiyə mənə versə nə başa salın. Və yaxud da ki, nəzəriyyə müəllimələrinə keçdilər. Birinci dəfə, 5-ci dəqiqə bax, çox xahiş edirəm ki, heç olmasa bir il ərzində bunlar bitirəndə bazalarında nə isə olsun, nə ilə çıxsınlar. Və mən xoşhalıram ki, onlar öz bizneslərini yaratsın. Çox Əsas gözəl. məqsəd bu. Bax, bir ifadəni də mən istədim ki, elə həm tamaşaçılarla bölüşək, həm də sizinlə. Siz bir neçə dəfə öz enerjisini, mən öz enerjimi ifadə etdiniz. Sənətkarın ən böyük xoşbəxtliyi ondadır ki, o işlədiyi, o yaradıcı sənətkardan söhbət ki, hər kəsin, əgər onu sevgiyinə, sevərək və fikirləşir ki, bunu kimlərsə taxacaq, o nə qədər o müsbət enerji ilə çalışırsa, onu alıb taxıb istifadə eləyənlər də bu qədər xoşbəxt olur. Ona görə əslində mən bu görüşü də çox təşəkkür edirəm sizə görə. Məncə bizi dinləyən valideynlərimiz də öz uşaqlarına diqqəti artıracaqlar və nəzərə alın ki, həyatda uğur düzgün seçilmiş peşədədir. O peşəni mükəmməl öyrənilməkdədir. Onu təbliğ etməkdə, təşviq etməkdə özü bir müsbət haldır ki, bugün biz Zülfiyə xanımın görüşündə biz bunu sevə-sevə dinlədik. Zülfiyə xanım, təşəkkür edirəm. Elə bu cür də davam edin və Allah can sağlığı versin. Sizə yaradıcı uğurları, bol-bol sevinclər arzu edirəm tamaşaçılarımız adından. Biri var sənətkar, biri var həvəskar, biri də peşəkar. Bəli, əsas bu. Mən arzu edirəm tələbələrin başda olmaqla hər bir sənəti seçən, fərqi yox, yeri deyirəm, kompüter elmləri də ola bilər, çalışılan peşəkar səviyyəsinə öyrətsin. 100%. Ömrü boyu çörəkləri olur. Son sözüm bu. Təşəkkür edirəm. Təşəkkür. Sağ olun, hörmətli tamaşaçılar.